Avrokubokları uğrunda mübarizə aparan Inter indi də hədəfini dəyişməyib. Antalya toplanışını yekunlaşdıran bankirlər hazırlığı Bakıda davam etdirir. Inter rəhbərliyində baş verən dəyişiklikdən sonra komandanın heyətində də yetəri qədər gediş-gəliş yaşandı. 8 futbolçunun gedişi qarşılığında 4 nəfər qoşulub. Transferlər Vüqar Nadirov, Kamran Ağayev, Sezar Mezakolli və gənc hücumçu Qara Qarayevdir. Qış hazırlığını Antalya'da keçən komanda yoxlama oyunları çərçivəsində Almanya'nın Werder klubunun əsas və əvəzedici heyətinə 0-1, Slovakiyanın Slovan klubuna 0-2 hesabı ilə məğlub olduğu halda Qazaxıstan Atraus ilə qolsuz bərabərə qaldı. Hazırlıq zamanı qələbə olmamasına baxmayaraq baş məşqçi razı qalıb. Yaxşı hazırlıq keçdik və layiqli rəqiblərlə oynadıq. Yeganə narazı qaldığım məqam orada qol vura bilməməyimiz idi. Bunun üzərində çalışacağıq ki, hücumları sonlandıra bilək. Komanda artıq yanvarın 31-də zirə səfərinə yollanacaq. Bu oyunda cəzaya məruz qalmış Kamran Ağayev, Zədəli Rauf Əliyev və Mirhüseyn Seyidovun oynamayacağı dəqiqdirsə, yüngül ağrıları olan İlkin Qırtımovun meydana çıxıb çıxmayacağı son durumundan asılı olacaq. Bir komandadan 8 nəfərin getməsi təsirsiz ötüşməyə bilməz. Hər halda son 2 dövrənin ağır olacağını onsuz da bilirdik. Çətin olacaq. Amma biz də Avrokubok hədəflərimiz uğrunda mübarizəyə hazırıq.